Ölkələrin qaydaları fərqli olduğu kimi cəzaları da müxtəlif olur. Bu videoda Almaniyadakı cərmələrdən danışacağıq. Almaniyanın bəzi regionlarında, əgər siz stansiyada və dayanacaqda avtobus gözləməkdən başqa məqsədlə istifadə etsəniz, cərmə olunma ehtimalınız yüksəkdir. Bir çox şəhərlərində ictimai nəqliyyatda spirtli içki qəbul etmək qadağandır. Avtobus, metro və tramvaya pivə çağır şüşəsi ilə daxil olmaq mümkündür. Lakin alkoqol şüşəsini nəqliyyatda açıb qəbul etmək qadağan edilir. Bu qaydalar Berlin, Münhen, Nürnberg, Stuttgart və Duisburg'da daha çox tətbiq edilir. Banan qabığı və gilə meyvə tumlarını yerə atmağın 10 avrodan 20 avroya da cərməsi var. Avtobus, metro və tramvaylarda yemək içmək xoş qarşılanmır. Əgər yeməyiniz və ya içkinizlə oturacağı çirkləndirsəniz, o halda 40 avrodan məhrum olduğunuzu nəzərə alın. 2017-ci ilin aprelindən Köln şəhərində qəlyan çəkmək qadağandır. Amma bu qadağa şəhərin yalnız bir ərazisində, Reyn sahilində yerləşən Deutz rayonuna aiddir. Qayda pozanların 75 avrodan 150 avroya da cərmə ödəməsi tələb olunur. Siqareti küçədə çəkmək və kötüyünü yerə atmağa görə cərmə 20 avrodur. Hətta saqqızı belə yerə atsanız 10-20 avro arasında cəza verilir. Almaniya parklarında çiçək toplamağa görə də cəza verilə bilər. Ziyan vurulan çiçəyin miqdarına görə cərmə tətbiq olunur. Təbii ehtiyaclarını küçədə ödəyən insanlara ən pis halda bir ilə dək azadlıqdan məhrum etmə cəzası verilir. Xuliqanlığa görə minimal cərmə isə 35 avrodur. Əgər bir gün Almaniyaya yolunuz düşsə, bunları nəzərə alın.